Ben Barney Rahal Graham'ında anadan olmuşam. Sadigo Efkan. Ama indim İstanbul'da yaşayan. Bir vaktlerde ben eşittim ki İtibar Mellim İstanbul'dadır. İstanbul'da muhalifeye gelip elimden bir oynayıcı vasıtasından eşittim ki bu muhalifeye gelip bizim insanları, bizim vatandaşları. Yani biz de orada görüştük. Görüşende ben İtibar'a, benim de orada bir dostum var idi. Yani çok o böyle ağır vaziyetteydi. Ben bunu yanına apardım. Bu başladı bunu elinden, enerji vasıtasıyla elinden bunu muhalifeye gitmeye. Bu muhalifenin ona çok kömeği değdi. Çok kömeği değdi. Sonra ben İtibar'a dedim ki, benim de belimde ağır var. Neyse dedim, üzüstə yatanda belimde çok belə üzülməz adı gelir. İtibar benim sözümü sağ olsun yerə salmadı. Dedi, yaxşı sizə də bir gələrəm. Nəysə bu İtibar gəldi, bir həftə məni müalicə etdi. Əlindən enerji ilə, əlindəki enerji ilə məni müalicə etdi. Bir həftədən sonra mən çox gözəl özümü hiss elədim. Elə bir anadan gəlmə, gözəl, heç daha o ağrıları mən heç o ağrılar elə bir ki, məndə olmamışdı. Çox gözəl, çox sağ olsun, onun əlləri var olsun, var olunda mən çox razıyam, çox təşəkkürlər edirəm. Bir keçməyənə baxmayaraq, həmin ağrılar məndə qalmadı. İndi mən gəldim, müəyyən bir ağrılar hiss elədim, ona görə də İtibar müəllimin yanına gəldim. Başqa belimdə başqa ağrılara görə indi sağ olsun gəlin məni qəbul elədi. O ağrılar ola bilsin ki gəlin çox gözəl olacaq. Yəni ki bu işlər bu ağrılar da məndən gedəcək. İnanıram, çox ona inanıram. Ona görə də gəldim. Yəni ki bu ağrılar da məndən getsin. Burada yox.